Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugündən bu PMS vergi imtahanı üzrə çalışacağım hər vergi növünə aid bir 15 dənə məsələni sizinlə paylaşım. Deyək ki, bu fiziki şəxsin gəlir vergisidir, hüquqi şəxsin mənfəət vergisidir, əlavə dəyər vergisidir, mənfəət vergisidir, sadələşmiş vergisidir. Bunların hərəsinə aid bir 15 dənə məsələ paylaşmaq istərdim sizinlə. Bu hər məsələlərdə çalışaq, deyək ki, bu günləri bu gəlir fiziki şəxslərin gəlir vergisinə dair video dərs olacaq. Çalışacağım bir de bu her vergi növünə aid 15 məsələ, onların deyək ki, ən sadəsindən ən mükəmməlinə doğru geçsin ki, belə qavramaq qabiliyyətimiz daha yaxşı olsun. İndi bu günləri bir də çalışacağım ki, bu 15 deyək ki, gəlir vergisinə aid 15 dərs, deyək ki, video məsələlərə dair video bitəndən sonra o imtahanda bu gəlir vergisinə dair harda deyək ki, hansı hissələrdə daha diqqətli olmalıyıq, necə etmək lazımdır ki, məsələyə yəni çox uzun vaxtımız getməsin, məsələni ən qısa vaxtda həll edək, yəni ən düzgün həll variantına keçmək üçün çalışım bu barədə də videolar sizin üçün hazırlayayım. İndi vaxtımız çox getməmək üçün məsələyə başlayaq. Bu məsələni də yenə də vaxtımız çox getməmək üçün əvvəlcə bunun hazır cavabını əlavə etmişdim ki, bizim üçün yəni daha da asan da olsun və vaxt az geçsin. İndi məsələmizə başlayaq. Deməli, birinci həmişə məsələyə keçməmişdən öncə, birinci məsələdə, məsələn, birinci baxdıq ki, məsələyə baxdıq ki, bu fiziki şəxsin gəlir vergisi ilə muzlu işlə bağlı məsələdir. Deyək ki, məsələni deyək, birinci başdan ayağa bir iki dəfə oxudu, bunu konkretləşdirdi ki, bizdən elə ki, bu məsələ fiziki şəxsin gəlir vergisi ilə muzlu işlə əlaqədar gəlir vergisinə dair məsələdir. Birinci məsələnin axırını oxuduq, görürük ki, məsələdə bizdən nəyi soruşurlar. İndi məsələdə bizdən nəyi soruşur? Deyək ki, may ayı və iyun ayı üzrə fiziki şəxsin muzlu işlə əlaqədar gəlir vergisinin deyək ki, müəyyənləşdirilir. Ondan sonra bunun həllinə keçməmişdən öncə, ondan sonra keçirik görək ki, cədvəl bizdən nə soruşur, cədvəlin sxemi, deyək ki, strukturu nə cürdür. Deməli, baxıraq görürük ki, bu hissədə, bu nəyə soruşur? Bu hissədə hələ, bax, bu iki hissədə, yəni görək bunu necə eləyək, bu iki hissədə bizdən hələ vergini soruşmur. Bu iki hissədə hələlik muzlu işdən gəlir soruşur. Yəni demir gəlir vergisi, azad olmaları heç nəyə soruşmur. Sadəcə olaraq may ayı və iyun ayı üzrə fiziki şəxsin muzlu işdən gəlirini soruşur. Sonra nə edir? Sonra may ayı, iyun ayı üzrə bizdən fiziki şəxsin muzlu işdən güzəştlərin və azad olmalarını soruşur. Bunu da burada konkretləşdirdi. Sonra keçdi cədvəlin üçüncü hissəsinə. Baxırıq görürük bu üçüncü hissəsində də fiziki şəxsin vergiyə cəlb olan gəlirlər. Bax, görürsünüz, burada gəlirləri soruşurdu, amma bu hissədə vergiyə cəlb olunacaq məbləği müəyyənləşdirir. Yəni, hələ də vergini soruşmur, sadəcə olaraq vergiyə cəlb ediləcək məbləği soruşur. Yəni, axırıncı cədvəlin iki hissəsində də burada da nəyi soruşur? May ayı üzrə və iyun ayı üzrə vergi məbləğini soruşur. Yəni, fiziki şəxsin muzlu işlə əlaqədar ödəməli olduğu gəlir vergisi. Bunu da konkretləşdirdik, ondan sonra keçirik deyək ki, məsələmizə. Baxa görə nə deyir? Dövlət müəssisəsi, bunu burada tez özümüz üçün məsələn bir işarə elədi. Bu məsələni daha qısa vaxtda, deyək ki, daha yadda qalan həll etmək üçün bizim üçün deyək ki, püf noktalardan biridir. Deməli, dövlət müəssisəsi. Bunda gəlir vergisinin dərəcəsi başqa üzrə hesablanacaq. Yəni, 2500 manata kimi 14%, 2500 manatdan yuxarını 25%. Dövlət müəssisəsi cari ilin aprel ayında əsas iş yeri üzrə, bu da daha diqqət ediləsi bir məqam, əsas iş yeri üzrə işə qəbul olan mütəxəssisə hesablanan əmək haqqı 2023-cü ilin may ayında 2250 manat. Deməli, may ayında nə qədərdir? Deməli, may ayında 2250 manat. Bunu bura deyək ki, qeyd elədi. Sonra nə deyir? İyun ayında da 2250 manat təşkil edir. İyun ayına bölməsinə də yazdıq ki, 2250 manat. May ayında bayram münasibəti ilə, bax, bunun altından da xətt çəkirik. Bax, biraz yorucu olacaq, amma belə videomuz daha keyfiyyətli olacaq. Bayram münasibəti. İndi bunu niyə bayram münasibəti ilə qeyd etdim, ona deyək ki, axırda gələcək. Bayram münasibəti 200 manat mükafat hesablarım. Hansı ayda? May ayında. Gəldik, burada 200 manat mükafatın daxil etdiyi yazdı. Sonra keçdik. İyun ayında təhsil haqqının ödənilməsi üçün, bax, yenə də bu bizim əsas püf nöqtələrimizdir. Təhsil haqqının ödənilməsi üçün. İndi bunları niyə xətt çəkirəm? Buna deyək ki, axırda gələcək. Ödənilməsi üçün 3000 manat yardım verilir. Gəldik, bura 3000 manatı da iyun ayına daxil edək. İyun ayına da 3000 manatı daxil etdik. Sonra nə deyir?
və təhsil haqqını ali məktəbə ödənilməsini təsdiq edən sənədi mühasibatlığa təqdim edib. Deməli bu azad olma və bu azad olmadan yararlana biləcək. Sonra həyat yoldaşı işləyir və iki oğlu gündüz təhsil alır. Deməli himayədə 102.5-də himayədə 3 nəfər olmalı idi ki, buna 50 manat azad 50 manat daha doğrusu güzəş düşsün. Amma yoldaşı işlədiyindən buna hələlik güzəş düşmür, hələlik. Sonra birinin 18, o birinin 20 yaşı var. Və sonra iyun ayında, deməli may ayına bu 50 manat güzəş düşməyəcək. İyun ayında 5 yaşlı uşağı övladlığa qəbul edir. 5 yaşlı uşağı övladlığa qəbul etdiyindən, burada özünün 2 oğlu və 1 uşağı da övladlığa qəbul etdiyindən artıq 3 nəfər olur. Deməli may ayında 50 manat güzəş hüququ olmayacaq, amma iyun ayında güzəş hüququ olacaq. Sonra himayəsində olanlara görə vergi güzəşlərindən istifadə edir. Uşağı övladlığa qəbul etdiyindən, kimdən, işə götürəndən yox, başqasından, xeyriyyə fondundan, deməli bu muzlu işdən gəlir sayılmayacaq. İyun ayında 2000 manat. Deməli bunun üstündən anında xətt çəkdi, çünki niyə? Bizdə cədvəldən, sualdan muzlu işdən gəlir soruşur. Sonra mütəxəssisin atası həlak olmuş döyüşçüdür. Deməli döyüşçünün övladı olduğuna görə buna nə qədər güzək düşür? 400 manat. Deməli bu 400 manatı yazdıq bura. Sonra özü də əvvəlki illərdə Əfqanistanda göndərilmiş hərbi qulluqçu kimi xidmət edir. Özü də Əfqanistanda olduğundan buna nə qədər güzək düşür? Özü də düşür 100 manat. Amma 102.7-də bu nə demişdi? Əgər səhv eləmirəmsə 102.7-ci maddə idi. Orada qeyd eləmiş ki, bu 400 manat, 200 manat, 100 manat güzəklərdən üçü də varsa ən böyüyünü götürür. Deməli bunun da üstündə anında xətt çəkdi ki, sonra məsələdə bizi qarışıq salmayaq. Bu 400 manatda qeyd elədik. Bura yazdıq, deməli, ən böyük. Bunu götürəcəyik. Sonra, xidmətdə olub, gəlir vergisi güzəşlərindən yararlanmaq üçün tələb olunan elə sənədlər mühasibatlığa təqdim edib may və iyun ayında muzlu işdən gəlir vergisi. Deməli, may ayında bunun güzəşli nə idi? May ayı yox, birinci may ayının muzlu işdən gəlir müəyyənləşdirilir. May ayında nə qədər 2250, 2400, elədi 2450. Bircə saniyə. Hə, deməli 2450-ni qeyd elədik. Sonra iyun ayında bu 2250 dəyək əmək haqqısı, bu 3000-də dəyək təhsil haqqını ödəmək üçün bura yazaq təhsil. Deməli 1000 manat bunu azad başqa yardımlar olsaydı yox. İmməs maddədə qeyd olunmuş ki, təhsil haqqı üçün, maddədə sonra qeyd olunmuş ki, cərrahi əməliyyatlar üçün. Yalnız bu səbəb olmalıdır. Yoxsa ki buna 1000 manat azad olma düşmür. Bir də orada baxarıq, bir təqvim ili ərzindədir. Yəni 3 ayda, 5 ayda bu cür təhsil haqqından dəyişik maddi yardımlar alıbsa, ancaq bir ay, yəni bir təqvim, yox, ancaq bir ay yoxdur. Daha doğrusu təqvim ili ərzində 1000 manata dək olan hissəsi. Deməli 3000, 2250, bu da 3000, deməli 5250 manat iyun ayında da muzlu işdən gəlir. Sonra keçdik güzəş və azad olmalarına. Deməli may ayında bunun gəliri nə qədərdir? 2450. 102.16-da da qeyd eləmişdi ki, əgər 2500 manatdan aşağıdırsa, əsas iş yerinə buna güzək düşür 200 manat. Deməli bu güzəkdə də bir şərh elədi. Sonra atası nə olmuşdu? Mütəxəssisin atası həlak olmuş döyüşçü olduğundan bunun da 400 manatda azad olması. Özü də Əfqanistanda olmuşdu, amma o 100 manat düşmədi. Deməli 400 manat düşdü ən böyüyü. Bu da cəmi nə qədər elədi? Cəmi elədi 600 manat. Sonra iyun ayında güzəşlər və azad olmalar, deməli təhsil haqqının nə qədər idi? Burada bir təhsil haqqı var idi. Onun deməli 1000 manata dək olan hissəsi. Sonra atası deyək ki, döyüşçü olmuşdu. Ona görə də 400 manat. Sonra görsən, may ayında 50 manata daxil etmədi. Niyə? Çünki may ayında yoldaşıb işləyirdi deyin, bunun himayəsində 2 nəfər sayılırdı. Onun üçün, amma iyun ayında övladlığa uşaq götürdüyünlə 3 nəfər oldu. Buna da 50 manat azad olma düşdü. Cəmi nə qədər elədi? 1450 manat. Sonra gəldi, deməli bu azad olma hissəsində yazdıq. İndi gəldi. May ayı üzrə vergiyə cəlb olunan gəlirlərə. May ayında nə qədər idi? May ayında 2450. 2450-dən bu 600 manat güzəşdi, çıxdıq. Yerdə nə qədər qaldı? Qaldı 1850 manat. Yəni vergiyə cəlb olunan gəliri budur, 1850. Bu niyə yenə belə eləyir, mən bilmirəm. Sonra gəldik, deməli, iyun ayında. İyun ayında bunun muzlu işdən gəliri nə qədər idi? 5250. Deməli 200 manat azad olma düşməyəcək. Çünki niyə 2500 manatdan yuxarıdır?
5250 çıxılsın 1000 manat. Deməli harda qalmışdıq? Deməli may ayı üzrə vergiyə cəlb olunan gəlirimizi müəyyənləşdirdik ki 1850 manat. İndi keçdik iyun ayı üzrə. İyun ayı üzrə muzlu işdə gəliri nə qədər idi? 5250 manat. Bu 5250 manatı da qeyd eləyək. Deməli 5250 manat. 1450 manatı əvvəldən qeyd eləmişdim ki, azad olması var idi. Bu nə idi? 1000 manat bu təhsil haqqına görə olan yardım, 3000 manat yardım, 1000 manatdakı olan hissəsi, 400 manat döyüşçünün, deyək, həlak olmuş döyüşçünün övladı, bu 50 manatda iyun ayında himayəsinə bir nəfər övlad övladlığa götürmüşdü, onun 50 manatı cəmi 1450 manat, bu 1450 manatı çıxdı, iyun ayı üzrə vergiyə cəlb olunan gəliri 3800 manat. Bunu da burada müəyyənləşdirdi. İndi deməli bu iki hissəni də həll elədi. İndi keçdi nəyə? Muzlu işdə gəlir vergisinin hesablanmağa. Deməli nə qədər idi? 1850 manat. 1850 manat. Bu da dövlət müəssisəsi olduğundan, orada görürsüz dövləti burada qeyd eləmişdi. O dövlət müəssisəsi olduğundan 2500 manat kimi 14%, 2500 manatdan yuxarı 25%, amma bunda 1850 manat olduğundan 14% vurduq 259 manat. 259 manatımızı da qeyd elədi. Sonra keçdi iyun ayında. İyun ayında nə qədərdi? 3800 manat. 3800 manat necədir? Deməli 2500 manata kimi 14%, 2500 manata yuxarı 25%. 2500 manata kimi olan hissə 350 manat. Yenə ya Allah. 350 manat, 2500 manata yuxarı 25% ilə 325 manat. Sonra deməli nə elədi? 350 manatla 325 manatı topladıq. Cəmi elədi 675 manat. İndi bu cavabı deyək ki, düzgün, deyək ki, cədvəlinə deyək ki, yığdıq. Cavab nəticəni aldıq. 10 balımız var. Amma bir dənə qaydaq görək, başdan başlayaq. Görək, nə elədi? Qeydlər, öncədən dediyim kimi, qeydlərinizi hər bir məsələnin bu üzərində aparırsınız. Çünki aparmasanız həm vaxt çox uzun gedəcək, həm də məsələni deyək ki, bu cədvəlinə düzgün doldurmaq olmayacaq. Deməli, nə idi bizdə? Deməli, bizdə nə idi? Deməli, may ayı üzrə muzlu işdən gəliri nə qədər idi? 4250 manat. Sonra, deməli 2250 bunun əmək haqqısı, 200 manat da bayram münasibəti ilə. Buna niyə? Bax, görürsən, burada 200 manat var. Buna niyə 200 manat azı? 102.15-ci maddədə var. Orada 200 manat. Respublika yarışlarında, deyək ki, onun dərində 200 manat azad olması var. Amma o, idmanla bağlı olduğundan, yarışlarla bağlı olduğundan 200 manat azad olma burada vermədi ona. Bax, baxın, may ayında ona 200 manat vermədi. Niyə? Çünki onun məqsədi odur, yarışlarla bağlı mükafat olsa 200 manat azad olması var. Deyək ki, dünya üzrə olsa bir 4000 manat azad olması var. Amma bu yarış, bu mükafat, bu yarışlarla bağlı olmadığından, bayram münasibətli olduğundan 200 manat azad olma düşmədi. Bunun haqqında burada da maddələri çoxlu qeyd eləməmişəm, maddələri keçməmişəm. Amma bu 15 video bitəndən sonra çalışacağım bu gəlir vergisinə bağlı imtahanda daha nələrə diqqət etməlisiniz. Onlarla bağlı ayrıca bir video çəkib paylaşacağım sizinlə. Burada hələlik qeyd elədiyim kimi videonun çox uzun olmamaq üçün maddələrə toxunmamışam. Deməli 2450 may ayında muzlu işdən gəliri, 5250 manat bunun iyun ayında muzlu işdən gəliri, amma görsünüz burada deməli iyun ayında bu 2000 manatı qeyd eləmədi. Niyə bu 2000 manatı qeyd eləmədi? Çünki işə götürən tərəfindən ödənilməyib. Bu bunun gəliri də, amma muzlu işdən gəlir deyil. Axı bizdə cədvəldə muzlu işdən gəliri soruşurdu. Onun üçün də bunu qeyd eləmədi. Ya Allah. Deməli 5250-ni tapdıq. Ondan sonra may ayı üzrə, iyun ayı üzrə güzəşt və azad olmalarını tapdıq. Sonra may ayı üzrə, iyun ayı üzrə vergiyə cəlb olunan gəlirini tapdıq. Yəni gəlirlərindən, ümumi gəlirlərindən bu azad olmalarını çıxdıq. Vergiyə cəlb olunan gəlirləri tapdıq. Gəldi may ayında, iyun ayı üzrə də gəlir vergisinin fiziki şəxsi may və iyun ayı üzrə gəlir vergisini hesabladıq. Asandır məsələ. Dediyim kimi sadəcə olaraq diqqətli olmaq lazımdır. Birinci nə edirik? Məsələni bir dəfə, iki dəfə, üç dəfə oxuyuruq. Ondan sonra məsələnin axırına baxırıq, görürük sualda bizdən nə soruşur. Ondan sonra keçirik cədvəlimizə, cədvəlimizlə bir tanış oluruq. O tanış olandan sonra bütün bunları konkretləşdirdikdən sonra ondan sonra məsələnin üstünə keçirik və burada bir-bir oxuduqca özümüz üçün qeydlərimizi aparırıq. O qeydləri də aparandan sonra ən qısa vaxtda məsələni həll etmiş, ən yaxşı da 10 bal alaraq, düzgün cavablayaraq 10 balı yüksək nəticəni əldə etmiş olur. Hələlik bu günlük bu qədər.
İndi yenə qeyd etdiyim kimi, o biri videolarda da çalışacağım, gəlir verisini daha mükəmməl bir, deyək ki, məsələlərin sizinlə, deyək ki, paylaşam. Hələlik bugünlük bu qədər. Sağ olun.